Salam dostlar. Bugün elektromobil bataryası haqqında danışacağıq. Bəs elektromobil bataryası neçə il gedir? Yanğın riski varmı? Qışda və yayda onu necə qorumaq lazımdır? Elektromobillərdə əsasən litium-ion texnologiyalı bataryalar istifadə olunur. Bu bataryalar adi akkumulyator deyil. Onlar hüceyrələrdən, modullardan və bütöv batarya paketindən ibarət ağıllı sistemdir. Hazırda dünyada iki ən böyük elektromobil bataryası istehsalçısı var. Bunlar BYD və CATL şirkətlərdir. Hər iki istehsalçı Çində yerləşir və dünya bazarında elektromobil bataryalarının böyük hissəsini məhz bu iki şirkət təmin edir. Elektromobillərdə əsasən iki növ batarya texnologiyası istifadə olunur. Bunlar LFP və NCM bataryalardır. İlk olaraq LFP bataryadan başlayaq. LFP litium dəmir fosfat bataryası deməkdir. Bu tip bataryalar yüksək təhlükəsizlik səviyyəsi ilə tanınır. Hətta deşilmə və ya zərbə zamanı belə yanğın riski çox aşağıdır. LFP bataryaların ən böyük üstünlüklərindən biri uzun ömürlü olmasıdır. Bu bataryalar 4000-5000 şarj dövrünə qədər davam gətirə bilir. Bundan əlavə, isti hava şəraitində daha stabil işləyir. Ona görə də BYD kimi istehsalçılar LFP texnologiyasına üstünlük verirlər. LFP bataryaların mənfi tərəfi isə enerji sıxlığının nisbətən aşağı olmasıdır. Yəni, eyni ölçüdə NCM bataryaya nisbətən yürüş məsafəsi biraz az ola bilər. İndi isə NCM bataryaya baxaq. NCM nikel, kobalt və manqan tərkibli bataryadır. Bu bataryaların əsas üstünlüyü yüksək enerji sıxlığıdır. Yəni, daha yüngül və daha uzun yürüş məsafəsi təmin edir. NCM bataryalar əsasən uzun məsafə qət edən və performansa yönəlik elektromobillərdə istifadə olunur. Lakin bu bataryaların təhlükəsizlik səviyyəsi LFP ilə müqayisədə bir qədər aşağıdır. Eyni zamanda uzun müddətli istifadədə ömrü LFP bataryadan az olur. Qısa olaraq müqayisə etsək, LFP batarya daha təhlükəsiz və uzun ömürlüdür. NCM batarya isə daha uzun məsafə və yüksək performans təqdim edir. Hansı bataryanın daha yaxşı olması isə istifadə məqsədindən asılıdır. Şəhər istifadəsi və təhlükəsizlik üçün LFP, uzun yol və yüksək yürüş üçün isə NCM daha uyğundur. Bataryanın quruluşu və təhlükəsizliyi barədə artıq öyrəndik. İndi isə onların necə uzun müddətli istifadə olunması haqqında danışacağıq. Bataryanın uzun ömürlü olması üçün düzgün istifadə çox vacibdir. Bataryanı daim 100% doldurmaq tövsiyə olunmur. Eyni zamanda onu tam sıfıra salmaq da düzgün deyil. Ən ideal istifadə aralığı 20 ilə 80% arasındadır. Qış aylarında avtomobili hərəkətə başlamazdan əvvəl ön isitmə etmək faydalıdır. Bu həm bataryanı qoruyur, həm də yürüş məsafəsini artırır. Yay aylarında isə avtomobili kölgədə saxlamaq və sürətli şarjdan tez-tez istifadə etməmək məsləhətdir. Elektromobil bataryalarının ömrü orta hesabla 8-10 ildir. İstehsalçılar adətən 8 il və ya 160 min kilometr zəmanət verirlər. Bu müddətdən sonra belə batarya təxminən 70-80% sağlamlığını saxlayır. Texnologiya yerində dayanmır. Yeni texnologiyalar sayəsində daha uzun yürüş məsafəsi verən və daha sürətli şarj olunan elektromobil bataryalar istehsal olunacaq. Azərbaycanda da son illər sürətlə artan elektrik nəqliyyat vasitələri getdikcə daha çox populyarlaşır. Siz elektromobil və elektromobil bataryalar barədə nə düşünürsünüz? Fikirlərinizi şərhlərdə yazın, videonu bəyənin və kanala abunə olun. Təşəkkürlər.